Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 8 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Prezident İlham Əliyev Türkiyənin ölkəmizdəki səfirliyində olub. Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı dövlət başçısını qarşılayıb. Prezident Türkiyədə baş verən zəlzələ nəticəsində çox sayda insanın həlak olması ilə əlaqədar başsağlığı verib. Dövlət başçısı matəm kitabına ürək sözlərini yazıb. Sonra Prezident İlham Əliyev səfirlə söhbət edib. Türkiyənin bu acı sınaqdan da şərəflə çıxacağını bildirib. Mənim qardaşım, hörmətli Prezident dərhal bütün göstərişləri verdi, bütün nazirləri fəlakət zonalarına göndərmişdir. Və tam əminəm ki, güclü və qüdrətli Türkiyə dövləti bu çətinliyi də aşacaq və tezliklə qurtarma, arama işlərin aparılmasında öz səylərini davam etdirəcək. Və ondan sonra təbii ki, bərpa işlərinə də biz qoşulmağa hazırıq. Türkiyə, Azərbaycan artıq bir yumruqdur, bir ürəkdir, bir candır. Biz belə görürük. Türkiyə, Azərbaycan vətəndaşları da belə görür. Və bu ağır günlərdə Türkiyənin yanında olmaq bizim üçün böyük şərəfdir. Türkiyənin zəlzələ baş vermiş 12 vilayətindən təxliyə edilən Azərbaycan vətəndaşları Gürcüstan vasitəsilə vətənə gətirilib. Təxliyə edilənlərdən təxminən 100 nəfər Qırmızı Körpü sərhəd keçid məntəqəsindən Azərbaycana daxil olub. Təxliyə prosesi Azərbaycanın Gürcüstandakı səfirliyinin əməkdaşlarının müşayiəti ilə baş tutub. Gürcüstan vasitəsilə Türkiyədən ümumilikdə 205 Azərbaycan vətəndaşı təxliyə ediləcək. Türkiyədə güclü zəlzələ nəticəsində ölənlərin sayı 12.391 nəfərə çatıb. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Yaralıların sayı isə 62.914-dür. Xatırladaq ki, fevralın 6-sında Türkiyənin Kahramanmaraş şəhərində 7.7, 9 saat sonra isə 7.6 bal gücündə 2 zəlzələ olub. Yeraltı təkanlardan sonra bölgədə yüzlərlə aftershock baş verib. Təbii fəlakət Türkiyə və Suriyada böyük dağıntı və minlərlə itkilərə yol açıb. Zəlzələ həmçinin Livan, Kipr, İraq, İsrail, İordaniya, İran və Misirdə də hiss edilib. Türkiyədə baş verən zəlzələdə zərər çəkənlərə dəstək məqsədi ilə qardaş köməyi platforması yaradılıb. Platforma Azərbaycan və Türkiyənin aidiyyatı dövlət qurumları ilə birgə koordinasiyalı fəaliyyət göstərəcək. Bakı KOB evində keçirilən təqdimat mərasimində bildirilib ki, platforma Səninləyəm Türkiyəm yardım kampaniyası çərçivəsində pul, tibbi ləvazimatlar və digər zəruri əşyaların lazımi ünvanlara çatdırılmasına xidmət göstərəcək. Qeyd edək ki, yardım etmək istəyən vətəndaşlar qardaş köməyi.org web səhifəsində qeyd olunan toplama məntəqələrinə yaxınlaşa bilərlər. Hal-hazırda bizim qardaş köməyi platformasının 4 yardım toplama məntəqəsi var. Bu məntəqələrin sayının artılmasına ehtiyac ola bilər. Və eyni zamanda da qardaş köməyi.org web səhifəsi üzərindən də yeniliklərlə bağlı məlumatları təqib edə bilərsiniz. Və sonda, xəbər verdiyimiz kimi Suriyada da güclü zəlzələ olub, xilas etmə işlərini şərhsiz təqdim edirik.
Bu saatte bu kadar. Növbəti saatte yeniden görüşeceğiz.